Salam əziz müəllimlər, hər birinizə xoş gəldik. Deməli, təhsil qalanında paylaşılan Miq 22-ci ilin 2022-ci ilin suallarını izahını sizə verməyə çalışacağam. Hər dəfə 5 sualın izahını verəcəm. Burdan düzdür, PDF-i yaxşı görünmür, amma mən oxuyacağam, sizə daha aydın olacaq. Yəni diqqətlə qulaq asın e, sözlərin şərtinə. Deyir ki, piyada yolun 1-ci gün 1/3 hissəsini, 2-ci gün qalan yolun 12/5 hissəsini, 3-cü gün isə bundan sonra qalan yolun 7/4 hissəsini. 4-cü gün isə qalan 15 kilometr yolə getdi. Yolun uzunluğunu tapın. Bu tiplərdə siz uzun yola gedə bilərsiniz, amma bizə imtahanda vaxt qısa verdiyi üçün məsələ lap qısa yolun deyəcəm. Tez tapmaq yolu baxın sondan getməklə. Baxın, sonda 15 km qalıb. 7də 4-ü gedib 15 qalıb. Deməli, digər yol ə, qalan hissəsi necə oq? 7də 7-dən 7də 4 çıxsam 7də 3 edər. Deməli, bu 15 əslində 7də 3 hissəsidir. Əgər 7də 4-ün gedibsə 15 qalıbsa, 15 km 7də 3 hissəsidir. Yəni 15-i 3-ə bölsəm 5, 7-yə vursam 35 edər. Sonra baxırsız digər günə. Görürəm ki, 2-ci gün 12-də 5-i hissəsini gedib. Deməli, 12-də 7 hissəsi qalıb. Demək ki, bu 15 12-də 7 hissəsidir. 12-də 7-si 35 olan ədəd da hansıdır? 35-i 7-yə bölərəm. 5. 12-ə vararam 60. Bir də qaldı, fiş verim. 1-ci gündə 1/3 hissəsini gedib, deməli 3-də 2 hissəsi 60 imiş. 3-də 2 hissəsi 60 olan ədəddən söz gedir. 60-ı 2-yə bölərəm 3, 30, 3-ə vararam 90. Deməli ümumi yolun uzunluğu 90 km imiş. Məncə bu yol daha rahatdır və daha asan yoldur. 22-ci suala baxaq. Fermer əkin sahəsindən hər gün əvvəlki gündən 15 kq çox olmaqla 3 gündə 210 kq kartof toplayır. Şərhətə əsasən fermer 4-cü gün neçə kq kartof toplayar? Fikiri verirsiz. Mənə 3 gündə topladığı kartofun sayını veribdir, amma 4-cü gün istəyir. Onda mənə ipucu da veribdi ki, hər gün əvvəlki gündən 15 kq çox yığır. O zaman 1-ci günə mən x desəm 2-ci günə x^15 kq olar. 3-cü günümüz x^30 kq olar. Mənə 400 gün istəyirsə, 400-cü gündə 15 kq 3-cü gündən çox olacaq. Yəni 45 olacaq. Mənə bunu istəyir. Amma mənə 3 günün topladığı sayın verilib. O zaman mən bunları toplayıb 210-a bərabərləşdirib x tapa bilərəm. 3x-ımız üzərinə gələrəm 45 kq = 210 kq. 3x də bərabər olacaq 210-dan 45 çıxsam 165-ə. X-imiz də bərabərdir 55. X tapdım 55dir. 4-cü gün nə olacaq? 55-in üzərinə 45 də gəlsəm 4-cü gün topladığı kartofun sayını tapacam 100 kq. Deməli 4-cü gün 100 kq kartof toplamışdır. Növbəti sualımıza davam edək. Dir bacı qarda bacı və qardaşın 2 il yaş, əvvəlki yaşlarının fərqi 14-dür. Ümumiyyətlə fərq etməz. Yaşlar fərqə sə vaxt dəyişmir. İstərsə 2 il əvvəl, 2 il sonra. Əgər 14-sə deməli bunların arasındakı yaş fərqi 14-dür. Yəni bir bacımız var, qardaşımız var. Baxaq görək kim böyükdür. Deyir bacının indiki yaşı qardaşın indiki yaşına 3 dəfə böyükdür. Deməli bacı qardaşdan böyükdür. Yəni qardaşa mən x verirəm. X 14 də 14-dür. Bacının yaşının üzərinə gələrəm. Mən bilirəm ki 3 dəfə böyükdürsən. Mən 3i qardaşın yaşına vuraram ki bacının yaşına bərabərləşdirim. Yəni 3 varam qardaşın yaşı 3x bərabərləşdirəm x üstə 14-ə. Tənlik hazırdır. Bizə deyir ki hər ikisinin 4 il sonrakı yaşlarının cəmini tapın. Yaxşı, 3x-dən x, x çıxıram qalar 2x. 14-dürsə x bərabərdir 7-dir. 7, 7 mən qardaşın yaşını tapdım. Bacının yaşı isə x üstə 4-dür. Yəni 7 üstə 14 gəlsəm 21 olacaq bacının yaşı. Yetəcək qardaşın yaşı. 4 il sonra yaşların cəmini istəyirsə, ilk öncə bunların yaşların toplamı indiki yaşları onlar 28, düzdür? 4 il sonra hərəsi 4 yaş böyəcək. Yəni 2 vursun 4 də üzərinə gəlsəm olacaq 36. Deməli 4 il sonra bunların yaşların cəmi 36 olmuş olacaq. Keçəy növbəti sualımızın <coughs> sürət məsələsidir. Bir avtomobil 1556 kilometr yolun bir hissəsini 73 kilometr saat sürətlə, ikinci hissəsini isə 95 kilometr saat sürətlə getmişdir. Yolun ikinci hissəsində avtomobil birinci hissəsindən 4 saat artıq vaxt sərf etmişdir. Belə deyək də, birinci hissəsində bilmirəm T saat ilə gedib, ikinci hissəsində isə T üstə 4, yəni artıq saat gedibdir. T sürətlə birinci hissədə 73 kilometrə gedib. Onda yazıram 73 idi. Belə yazaq. 73 t sürətlə gedib. Digərində vuraraq 95-ə, 95, 95 kilometr saatla getdiyi üçün digərinin sürətini də vururam zamanına. Və bunların ümumi getdiyi yol 1556-dır. Yəni bunları toplayıb bərabərləşdiririk 1556-ya. Belə yazaq. 73 t üzərinə gələrəm 95 v u t üsdə 4 bərabərdir 1556-ya. Bizə deyir ki ə yolun birinci hissəsi neçə saat saatə getdiyini tap. Birinci hissəsi 720t-dir. t-ni tapsam birinci hissəsinə gedən zamanı tapacam. Gəlin bu tənliyimizi hələdək məncə haxsandır. 72t bərabərdir 95t-yə vursam olacaq 95-dir. 95-i 4-ə vursam olacaq 380. bərabərdir 1556. Budur üstə gəlmiş yazılmalı. Hə, 73 ilə 95 t-ni toplasam olacaq 168 t. 1556-dan da 380-ə çıxsam olacaq 1176. Onda t də bərabərdir 7 saatdır. Birinci saatımızı t ilə işarə etdik biz üçün. Demək, vağımız elə 7 olmuş olacaqdır. Növbəti suala baxaq. Hə, beş sualı izahım verəcəm hər dəfə. 25-ci suala baxırıq. Yəni əsində 5-ci sual deyək. Der məhsul ədədi 8 vahid artırıb, alınan cəmi 4 dəfə azalsaq 5 alınar. Məhsul ədədin 1/3 hissəsini tapın. Məhsul ədədi, ədədi bilmirəm. Məhsul ədədimiz olsun x. Əgər 8 vahid artırıramsa üzərinə 8 gələrəm. Alınan cəmidir 4 dəfə azalsan, yəni bölsəm 4-ə deyir, 5 alınar. Bərabərdir 5-ə. Aha, çarpaz vurub tapırıq da. Yəni x + 8 = 4 olsun 5-ə, yəni 20-yə. X 108 onda mən x nəyə bərabər olacaq? 20-dən e 8 çıxsam 12. X-ımızın yəni məsul ədədimiz 12-dir. Sağ, rahat bir sualdır. Bizə deyək ki, məhsul ədədin 1/3-ünü tapın. Yəni 12-nin 1/3-ünü tapaq. 3-ə bölüb 1-ə vursam 4 olmuş olacaq, cavab olacaq 4. Bu gün heç bu qədər müəllimlər, inşallah ki, davamı da çəkib yerləşdirəcəm. Sağ olun, salamat qalın hər birinizə. Uğurlar.